Hüquqi şəxsin filialının, nümayəndəliyinin, fəaliyyətinin bərpası arayışının tərtib olunması və göndərilməsi barədə video təlimat. Bu video təlimatda istifadəçi tərəfindən hüquqi şəxsin filialının, nümayəndəliyinin fəaliyyətinin bərpası üçün arayışın tərtib olunması və göndərilməsi prosesi əks etdirilir. Bunun üçün İnternet Vergi İdarəsinin New E-Taxes Govaz portalına daxil olmaq lazımdır. Asan imza və yaxud SIMA token gücləndirilmiş elektron imzalar vasitəsilə elektron kabinetə daxil olarkən istifadəçi ilk növbədə yeni pəncərədən ərizələr modulunu seçir. Daha sonra hüquqi şəxsin filialının nümayəndəliyinin fəaliyyətinin bərpası arayışının təqdim edilməsi üçün yeni ərizə xanasına müraciətə uyğun arayışın adı yazılaraq axtarış nəticəsində ekranda adı əks olunan arayış forması seçilir və yaxud hamısına bax düyməsi vasitəsilə yeni açılan pəncərədən müvafiq arayış forması seçilir. Açılan ekranda filialı, nümayəndəliyi seçin xanasına fəaliyyəti bərpa ediləcək müvafiq filialın, nümayəndəliyin kodu və yaxud adı yazılaraq axtarış nəticəsində adı əks olunan həmin filial nümayəndəlik üzrə seçim edilir və davam et düyməsi sıxılır. Açılan ekranda vergi orqanı və vergi ödəyicisi barədə məlumatlar avtomatik olaraq əks etdirilir. Qeyd: mavi rənglə əks olunmuş paneldə filialın, nümayəndəliyin, fəaliyyətinin dayandırıldığı tarix aralığı əks etdirilir. Fəaliyyətin bərpa edilmə tarixi xanasında bərpa ediləcək tarix qeyd edilir. Qeyd: əgər qeyd olunmuş tarix filialın, nümayəndəliyin, fəaliyyətinin dayandırıldığı tarix aralığına düşərsə, ekranda filialın, nümayəndəliyin, fəaliyyətinin yenilənmiş dayandırılma dövrü əks olunur. Daha sonra arayışın göndərilməsi üçün aktivləşən növbəti düyməsi, qaralamada saxlanılması və daha sonra göndərilməsi üçün isə qaralamada saxla və çıx düyməsi sıxılır. Arayış qaralamalar bölməsində əks olunur. Növbəti düyməsi sıxıldıqdan sonra istifadəçinin bu əməliyyatdan imtina etmək imkanı var. İmtina düyməsi sıxıldıqda yenidən əvvəlki pəncərəyə geri qayıdılır. Bu zaman ekranda əks olunan sil düyməsi sıxılmaqla arayış forması silinə və ya əksinə bu əməliyyatdan imtina edilə bilər. İmzala və göndər əməliyyatından sonra yeni pəncərədə istifadəçi tərəfindən doldurulmuş məlumatlara uyğun arayış formasının göndərilməsi barədə bildiriş ekranda əks olunur. Bildiriş həmin pəncərədə çap düyməsi vasitəsilə çap edilə, endir düyməsi vasitəsilə yüklənə bilər. Bağla düyməsi isə pəncərəni bağlamaq üçün nəzərdə tutulur. İstifadəçi tərəfindən göndərilən hüquqi şəxsin filialının, nümayəndəliyinin, fəaliyyətinin bərpası arayışı göndərilənlər qovluğunda əks olunur və bu hissədə arayışın statusu barədə məlumatlar qeyd edilir.